Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Türkiyəli aktyor Cezmi Gökalp vəfat edib. Biri az axşam azı istinadən xəbər verir ki, sənətçi infarkt keçirib. Türkiyə teatr dünyasının önemli simalarından olan Gökalp'a həkimlər ilkin yardım göstərsə də həyatını xilas etmək mümkün olmayıb. Müğənni Günay Zeynalova maraqlı açıqlaması ilə diqqət çəkib. Bakuviyes xəbər verir ki, sənətçi At Magazin onlarla verilişində müsahibəsi zamanı dostlarına zəng edərək halallıq istədiyini etiraf edib. Bağışlayan insana, bəzən deyirlər ki, mən bağışlasam da Allah bağışlamaz. Allah həmin insanı mütləq sənin qarşına çıxarır ki, onu bağışlayasan. Bu yaxınlarda belə bir şey oldu. Bütün dostlarımı axtarıb tapıb, bəzilərində də zəng edib onlardan halallıq istədim, halallıq verdim o biri dünyada qarşılaşmamaq üçün. Onlar dedilər nə olub, Məkkəyə gedirsən, biri dedi ki, xəsətəsən. Hətta başqa biri də dedi ki, intihar edirsən. Bəli, bir gün intihar etsəm anamı, atamı yaddan çıxarıb mütləq gəlib sizdən halallıq istəyəcəm.